ayda çətin olur, hər gün hamının zibili burada olur da. Görürsən elə maşınla da gələndə elə tırlıyıb gedir. Köhnə vaxtlarda bu kanalın suyundan zamanı istifadə edirdi. Həm içməyə, həm də hər şeydə, hər şeyə istifadə edirdi. Onda kramp-marat yox idi, arsen quyuları yox idi. İndi hamı tənbəlləşib tökür bura. Biz həmişə, hər zaman, həftədə bir dəfə də olsa həmən arxın zibillərdən təmizləyirik. Ora bizim işçilər ayrılır, texnik ayrılır, zibil maşınlarından o zibillər daşınır. Amma bu məsələnin həlli deyil. Biz vətəndaşlara xahiş edirik, marifləndirmişik, bildirişlər vermişik, arxa zibil atmayın. Olmaz bunu atmaq. İntihası vətəndaşların da haqlı təbəbləri var ki, zibil qabları yoxdur. Mən də bir idarə olaraq, Göygöl Suvarma Sistemlər İdarəsi olaraq xahiş edirik ki, Kommunal İdarəsi, Gəncə Şəhər İcra Hakimiyyəti orada zibil qablarından təmin eləsinlər ki, bu problem köklü həllini tapsın.